Player. Mən Vishal. Vishal Qızadə. Bəli, bu gün sizlərə tapşırıq zolağının yerini necə dəyişdirmək olar. E, tapşırıq zolağının yerini necə dəyişdirmək olar, onu göstərəcəm. Sizə göstərmək üçün bunu yuxarı aldım. Bir də ki bu proqram üçün üzr istəyirəm. E, bir şey işim var, onu da videosunun yaxınında sizlərə göstərəcəm. Daha çox oyun və bilgi videolarının gəlməsini istəyirsinizsə ee like atıb abunə olun. Eçi daha çox belə videolar gəlsin. Bura ee tapşırıqlar yerində sağ basanda sağ tıqlayanda ee tapşırıq paneli parametrləri var. Bura basırıq. Aşağı inərək, inərək. Burada ee baxın. Ekran tapşırıq panelinin məçəni. Bura basırıq və aşağı eləyirik. Aşağıya basanda aşağı gəlir və əgər sağa basanda sağa gəlir. İndi bizdə çox adamlar heç bu tərəfli yazdaq eləmir, ancaq aşağıda olur. Bəziləri heç bilmədən edirlər, amma biz bunu göstərdik. Bəli, bizim videomuz buraya qədərdir. İzlədiyiniz üçün təşəkkürlər. Bir sonrakı videoda görüşmək üzrə. Sağ olun.